Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bakıda və Abşeron yarımadasında sabah havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən 32 gün aza verilən məlumata görə cənub-qərb küləyinin gündüz güclənəcəyi gözlənilir. Havanın temperaturu gecə 0-1 dərəcə isti, gündüz 4-6 dərəcə isti, Bakıda gecə 0-1 dərəcə isti, gündüz 4-6 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz gecə və səhər saatlarında duman, qərb ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 4-9 dərəcə isti, dağlarda gecə 10-15 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə gecə 15-20 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq.